Muğanlı İsmailli avtomobil yolunun 33-cü kilometrliyində yerləşən Qurudərə üzərindəki körpü iyun ayının 23-də qəzalı vəziyyətə düşmüşdü. 1979-cu ildə inşa edilmiş bir aşırımlı körpünün uzunluğu 2,3 metr, qabariti isə 9 metr təşkil edirdi. 1978-ci ildə köhnə normativlər əsasında inşa edilmiş ağır tonajlı yük maşınlarının mütəmadi hərəkətləri, eyni zamanda körpünün dayaqlarının yığılması körpünü qəzalı vəziyyətə salıb. Artıq körpüdə işlər başa çatdırıldığı üçün bu gün təxminən saat 10 radələrində həmin ərazidə yerləşən körpüdə hərəkət tam təmin olundu. Yeni tikilən körpünün demək ümumi uzunluğu 6 metr, qabariti isə 8,5 metr təşkil edir.